İndi sizə fərqli və maraqlı bir məkandan danışacağıq. Əməkdaşlarımız Nərmin və Tapdıq bir qədər uzaqda yerləşdiyi üçün şəhər əhalisinin nəzərindən kənar qalan bir məkana gediblər. Söhbət Qala Arxeoloji və Etnografik Muzey Kompleksindən gedir. Gəlin baxaq. Çöl divarlarından baxanda can sıxıcı təəssürat yaratsa da əslində kompleksin hər bir qarışında maraq oyadacaq ayrı bir məqam var. Muzey kompleksində həm tarixin, həm də müasir əyləncə növlərinin sintezi yaradılıb. Kompleksə daxil olar olmaz ziyarətçiləri qala qəsri qarşılayır. İçəri şəhər muzey mərkəzinin direktor müavini Nahidə Bəkirova deyir ki, tarixlə bir o qədər də maraqlanmayan turistlər üçün belə bu qəsir cəlb edicidir. Səbəbini isə elə özü desə yaxşıdır. Bambaz pilləkənləri, hansı ki digər qalalarda biz bunları qoruyub saxlaya bilmədik. Və yeganə qala qəsridir ki, biz bu effekti burada ala bildik. Burada labirint dolanmaz pilləkənlərdə siz özünüz də görürsünüz necə gözəldir gəzmə. Yəni bir sir özündə bir qədimliliyi qoruyub saxlayır. Və turistlərimizi əsas maraq bu pilləkənlərlə çıxarkən son olaraq bu gözəl qala kəndinin panoramasını izləməkdir. Bəli, qəsirdən yaşı 5000 olan qala kəndinə möhtəşəm bir mənzərə açılır. Buradan qala gölü, 18-ci əsrə aid qədim qəbirstanlıq, qədim hamamlar və evlər aydın şəkildə görünür. Kompleksdə digər maraq oyadacaq yer açıq hava muzeyidir. Muzeydə orta əsrlərdə yaşamış qala sakinlərinin mənzil məişət şəraiti, təsərrüfatı, emalatxanaları, gündəli yaxud toy adət ənənələri təsvir edilib. Etnokənd də adlandırılan muzey insanda əsil kənd apavası yaradır. Bir qalanın həyətində mütləq quyu olardı, mütləq təndir olardı, mütləq xüsusi quyular olardı zirzəmi ki, orada ərzaqlarını saxlasınlar. Və bir qalanın həyətində gözəl bir qədim ağac olardı. Xüsusən qalalılar püstə ağacına üstünlük verirdilər. Qeyd etdiyimiz kimi kompleksin ərazisində göl də var. Göl hazırda turistlərə qəsirdən açılan mənzərədən yaxud nisbətən yaxınlardan göstərilsə də, buranın gələcəyi ilə bağlı planlar böyüdür. Bura qala gölüdür, burada kompleksin tərkibindədir. Hazırda burada təmizlik işləri görülür. Gələcəkdə kompleksə gələn ziyarətçiləri burada ekskursiyaya gətirəcəklər. Necə dolum yer basmayım yeyə. Necə dolum yer basmayım yeyə. Arxeoloji və etnografik muzey kompleksi tərkibində qala açılıq mərkəzində birləşdirir. Burada hər növ ərəb, ingilis və Qarabağ atları, həmçinin uşaq ziyarətçilər üçün ponilər var. Mərkəzdə açılıq təlimi keçilir, hansı ki burada açılıq professional şəkildə öyrədilir. Bir ayın içində 12 dərs var və qiymət təxminən 150 manata başa gəlir. Ərazisi 1,2 hektar olan muzey kompleksi barədə bütün məlumatları bir neçə dəqiqəyə sığdırmaq təbii ki, mümkün deyil. Göstərdiklərimiz kompleksin sadəcə bir hissəsidir. Ərazinin digər maraqlı hissələrini isə görmək sizin öz əlinizdədir. Nərmin Kərim Tapdıq Həsənov, ARB Xəbər.